Əsas valideynlər ekrana yaxınəläşin, sözsüz ki, övlad yetişdirmək onu cəmiyyətdəki neqativ təsirlərdən qorumaq asan deyil, lakin unutmayaq ki, insanlar yaşlarından aslı olmayaraq müxtəlif hisslər, e, duyğular keçirirlər. Məsələn, ailədən yetərli qayğı görməyən və ya yaşadıkları ilə xoşa gəlməz problemlər yaşayan uşaqlar zamanla aqressiv olur və cəmiyyətdən təcrid olmağa başlayırlar. Bəs görəsən problemdən çıxış yolu nədir? Bunu araşdırmışıq. Yaş artdıqça uşaqlar Ətrafda baş verən hadisələri daha yaxşı qavrayırlar. Bu zaman onlar özlərini qarşı olan münasibəti dərk edir və buna uyğun reaksiya göstərirlər. Psixoloqlar bildirir ki, sevgi və qayğıdan məhrum olan uşaqlar özlərini yalnız hiss edir və zaman keçdikcə istər ailə üzvlərinə, istərsə də yaşlılarına aqressiv münasibət göstərməyə başlayırlar. Ümumilikdə isə aqressiya İstənilən yaş qrupuna mənsub uşaqlarda müşahidə edilir. Bu səbəbdən valideynlərlə yanaşı təhsil ocaqlarında fəaliyyət görən psixoloqlar da onlarla mütəmadi ünsiyyət qurmalı, diskussiya aparmalıdırlar. Psixoloq Zülfiyyə Məscimova'nın sözlərinə görə, bu hal 1-ci və yuxarı sinif şagirdlərində daha çox müşahidə olunur. Səbəbi isə yeni məktəbə qədəm qoyduqları üçün adaptasiya prosesi biraz onlarda çətin olur. Daha sonra 7-ci, 8-ci sinif uşaqları yeniyetməlik dövrünə bağlı olaraq valideynlər bizə müraciət edir, daha çox emosional olduqlarını, çılgın olduqlarını qeyd edir və 11-ci sinifin uşaqları, çünki 11-ci sinif şagirdləri bilirsiniz ki, abiturientdir, imtahana hazırlaşırlar və bununla bağlı çox müraciət edirlər bizə. Valideynlərlə, onların müəllimlərlə və uşaqların özləri ilə konsultativ söhbətlər apararırıq və onlara yönləndirici məsləhətlər veririk. Müsahibimiz bildirir ki, yetkinlik dövründə olan daha çox ailə daxili münaqişələrə görə problem yaşayırlar. Bu zaman isə təkcə uşağın özü ilə deyil Valideynilə də həm söhbət olmaq vacibdir. Onlar fikirləşirlər ki, valideynlər onlara eşitmir, qulaq asmır, onları dinləmir və yaxud da onları başa düşmür. Biz valideynlərlə iş təşkil edirik, çünki valideynlər onlara nə qədər tənqidi və təqdiri formada yanaşsa, uşaqlar onları eşitməyəcək. Məsələn, görürük ki, uşaqlarını dinləsinlər, onlara vaxt ayırsınlar, qulaq asınlar, onlarla söhbətə aparsınlar, mübahisələr yaranır. Bu mübahisələr daha çox onların bir-birinə olan aqressiyasından və yaxud da hər hansı bir problem üzərindən olur. Həmçinin, uşaq həmyaşdılar tərəfindən təcrid olunarsa, Bu zaman təkçi onunla deyil, yoldaşları ilə də danışmaq lazımdır. Sinif şəraitində olan münasibətləri tənzimləməyə çalışırıq ki, çünki bu hadisələr sinif şəraitinə başlayır və ya ox tənəffüsdə olur. Bu zaman onların yoldaşlarına qarşı münasibətləri normal şəkildə e, psixososial mühit yaradırıq onlar üçün. Sözsüz ki, bu kimi halların yaşanmaması üçün valideynlərin öhdəsinə böyük vəzifə düşür. Uşaqları daim diqqətdə saxlamaq, onlarla vaxt keçirmək və ən əsası problemləri ilə yaxından maraqlanmaq lazımdır. Unutmayaq ki qoşbaq gələcək, uşaqlarla birlikdə gələcək. Onların fiziki sağlamlığı qədər mənəvi sağlamlığı da əhəmilidir. Günəmməmmət Yarılı Rövşen Əkbəlli ATV Səhər. Mobil